Təbii ki, herkes ister ki, getdiği işin ardınca uğur elde etsin. Yəni o işi kazanmaq herkesin istəyidir, niyə də yox. Ama olur ki, bəzən işi kazana bilmir, düşünür, mən nə edim, öz işimi bəlkə qurum, bəlkə özüm özümə sahibkarlıq edim. Bu bəzən mümkün olur. Hətta belə fürsəti Dövlət Məşğulluq Agentliyi sizin üçün yaradır. İstərim ki, o məlumatın ardını sən təqdim edəsən. Bəli, Dövlət Məşğulluq Agentliyi məşğulluğun təmin edilməsi istiqamətində növbəti layihəyə başlayıb. Bu dəfə səyyar kofe satışı ilə məşğul olmaq istəyənlərə imkanlar yaradır. Baba sağa, sən də bir kofe sevər kimi bəxtin gətirib. Daha tez-tez səyyar kofeləri, bəli, tez-tez görəcəyiksə, onda tez-tez elə kofe içəcəyik. Dövlət Məşğulluq Agentliyi və Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin birgə təşkilatçılığı ilə Səyyar Kofe Evləri layihəsinə başlanılıb. Dövlət Məşğulluq Agentliyinin Beynəlxalq Əlaqələr və Layihələrlə İş Departamentinin rəhbəri Hacı Əliyevin sözlərinə görə, layihənin məqsədi işsiz vətəndaşların məşğulluğunu təmin etməkdir. Hal-hazırda layihənin ümumi qeydiyyat mərhələsi başlanıbdır. Biz bu layihədə 35 yaşına qədər olan şəxslər və eyni zamanda barista istiqaməti üzrə müəyyən təcrübələri olan, bu sahədə hansısa təlimlərdə, seminarlarda iştirak etmiş və ümumilikdə biznes və sahibkarlıq fəaliyyəti ilə bağlı müəyyən təcrübəsi olan şəxsləri həmin layihəyə cəlb etməyi nəzərdə tuturuq. Məşğulluq haqqında qanuna əsasən sosial müdafiəyə ehtiyacı olan və iş tapmaqda çətinlik çəkən şəxslərə üstünlük veriləcək. Layihə müraciətləri bitdikdən sonra həmin şəxslərin müraciət istiqamətləri üzrə ilkin qiymətləndirilmələri aparılacaqdır. Bundan sonra isə onlara Kiçik və Orta Biznesin İnkişafı Agentliyi tərəfindən biznes fəaliyyəti üzrə təlimlər həyata keçiriləcəkdir. Biznes təlimləri ilə yanaşı Dövlət Məşğulluq Agentliyi onlara peşə istiqaməti üzrə də təlimlər həyata keçirəcəkdir. Hər iki təlimi uğurla başa vuran şəxslərə səyyar kofe evləri istiqaməti üzrə müvafiq mal materiallar və aktivlər təmin ediləcəkdir ki, həmin şəxslər bu aktivlərdən istifadə etməklə öz biznes fəaliyyətlərinə başlayacaqlar. Aktivlərlə təmin ediləcək 20 vətəndaş Bakı şəhəri və Abşeron rayonu ərazisində fəaliyyət göstərəcək. Əkbər Allahverdi, Teymur Hüseynov, ATV Səhər.